Təhsil müəssisələrində tətilin vaxtı uzadılıb, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Azərbaycanda koronavirus infeksiyasının yayılmasının qarşısının alınması və sosial təcridin gücləndirilməsi məqsədilə təxirəsalınmaz tədbirlər davam etdirilir. Yolxuma hallarının qarşısının alınması məqsədilə sosial təcrid tədbirləri çərçivəsində 2020-ci ilin martın 29-undan aprelin 18-inədək. Bütün təhsil müəssisələrində tədris, təlim, tərbiyə prosesinin dayandırılmasına və bununla bağlı bütün tədbirlərin təxirə salınmasına dair qərar qəbul olunub.